Her bir vəzifə sahibi, her bir rəhbər işçi ilk növbədə insanlara qulluq etməlidir. Onların qayğıları ilə yaşamalıdır. İnsanların rahat yaşaması üçün əlindən gələni etməlidir. Bu bizim siyasətimizdir. Siyasətimizin mərkəzində Azərbaycan vətəndaşı dayanır. Bu, Prezident İlham Əliyevin bir ilin içində məmurlara ikinci xəbərdarlığıdır. Əgər dövlət başçısı bir ildə ikinci dəfə məmurlara daha yaxşı işləmək və insanlara daha diqqətlə xidmət göstərməklə bağlı xəbərdarlıq edirsə, deməli hələ də tənqiddən nəticə çıxarmayan məmurlar var. Və əgər dövlət başçısı özü də xalqa xidmət etmək üçün vəzifədə oturduğunu bəyan edirsə, deməli bunu hələ də dərk etməyən bəzi məmurlar dövlət başçısının bu fikrini özü üçün gündəlik şüara çevirməlidir. Prezident İlham Əliyev bu ilin fevralın 12-sində regionların 2009-2013-cü illərdə sosial-iqtisadi inkişafı dövlət proqramının icrasının 4-cü ilinin yekunlarına həsr olunmuş konfransda da məmurları ciddi tənqid etmiş, onlara vətəndaşlarla münasibətlərin düzgün qurulmasındakı problemləri açıq bildirmiş və sərt xəbərdarlıq etmişdi. Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir. Təhqir edilməməlidir, incidilməməlidir. Belə hallar var, var. Hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir. Və hər bir icra başçısını mən vəzifəyə təyin edərkən, onu qəbul edərkən ona bir neçə əsas istiqaməti göstərirəm. İnkişaf, quruculuq, səmərəli iş, təvəzzükarlıq və insanlara xidmət. Hər birinə, burada oturan bütün icra başçıları ki, mən təyin eləmişəm hamısını. Bəzi rayonlarda bir neçə dəfə dəyişmişəm. Nəyə görə? Çünki etimadımı doğrultmuyorlar. Hər birinə demişəm ki, gedin insanlara arxa durun, gedin köməkli göstərin, gedin hörmət edin insanlara. Amma bəzi hallarda mən bunu görmürəm, görməyəndə də tədbirləri görürəm. Bəzi hallarda məmurlar vətəndaşlara yuxarıdan aşağı baxırlar, onları saymırlar, onları təhqir edirlər, qudurqanlıq edirlər. Bütün bu hallar var, bunlar aradan götürülməlidir. Dövlət başçısı İsmailıda yerli cəmaatla görüşündə bir daha məmurlara səsləndi ki, insanları incitməsinlər. Çünki vətəndaşın qayğısı məmurun qayğısıdır. Üstəlik, dövlət siyasətinin mərkəzində Azərbaycan vətəndaşı dayanır. Bunu hər bir məmur özünün iş kredosuna çevirməlidir. Vətəndaşlar da dövlət başçısının bu fikrini dəstəkləyir, bəzi məmurların bu tövsiyə və xəbərdarlıqdan tezliklə nəticə çıxarmasını arzu edirlər. Mənim fikrimcə, yəqin prezidentin özü də qane eləmir bəzi məmurların işinə. Ona görə yəni o xəbəri olduğu üçün bu məsələni qaldırır və xəbərdarlıq edir o hansı ki məmurlar, hansı ki öz işini nəinki elə bilmirlər. Yəni məncə istəmirlər öz işlərini yəni bu qanunlara uyğun eləməyə. Ona görə prezidentin bu onlara xəbərdarlığıdır, yəni ki hər an onları işdən azad edə bilər. Möhtərəm prezidentimiz vaxtilə demiş ki, mən hər bir Azərbaycan Respublikası vətəndaşının prezidentiyəm. Hər bir vətəndaşın prezidentiyəm. Əgər Respublikamızın prezidenti belə bir söz işlədirsə, demək yerdə hər bir məmur da hər bir vətəndaşın məmuru olmalıdır. Ona xidmət eləməlidir. Sistemin o fikrinə yəqin ki, o məmurlar əməl eləsə daha gözəl olar da. Prezidentin burada fikri qətidir, bir mənalıdır. Yəni, kəskin pisləyir bu işi. Biz bu mənada prezidentimizi alqışlayırıq. Ümumiyyətlə, yeni dünya bu dünyanı yönəldənlərin də yeni baxışlarının olmasını tələb edir. Bu baxımdan 21-ci əsrin insanı, xüsusilə yeni nəsil məmur təfəkkürünün və obrazının da yenilənməsini, bəzi sovet stereotiplərindən xilas olmasını arzulayır. Şəhər sakinləri arasında keçirdiyimiz "Sizcə məmur necə olmalıdır?" sorğusunun nəticələri də bu fikri təsdiqləyir. Öz işlərini görsələr yaxşı olar da. Təmiz işləməlidir. Məmurların necə işləməyini istəyərdi? Məmurların yəni obyektiv olaraq rüşvətsiz təbii ki. Tam yox bəzilərini. Əlbəttə ki, hər bir normal vətəndaş kimi istəyərdik ki, bizim məmurlar yəni qanunlara uyğun işləsinlər. Yəni tam nəzarət olsun onların işinə. Məmurların biraz
ədalətli olmağını istəyərdim. İstərdim ki, daha çox əlaqədə olsunlar, kontakta olsunlar. Müraciətlərlə, vətəndaşlarla, bilmirəm, müəyyən qədər deyilər o protokol qaydaları var ki, hər hansı bir sənədin baxılma müddətidir. O müddəti düzü mən bilmirəm o protokol qaydalarını. Amma istərdim ki, onlar mümkün qədər az olsun. Yəni o kağız, kargüzarlıq oyunları az olsun. Məmurlar belə işləməlidir ki, kasıbın adam olmalıdırlar. Prezidentim necə mənim adamımdır, ona mən səs verirəm. Ürəyinə yanaşsınlar işlərinə, öz işlərinə ürəyinə yanaşsınlar. Məmurlarımızın demokratik prinsiplər əsasında işləməsini istəyərdim. Daha düzgün, daha insanlara qarşı loyal, yəni öz işlərinin məsuliyyətli yanaşmalarını istəyərdim. Məmurlar xalqa xidmət eləməlidir. Nə işləməlidir ki, xalqın qanunlar xalqa istinad edir, xalqın tələblərini qəbul edib, onların yaşayışını təmin etmək üçün çalışmalıdırlar. Ayrı normaldır. Məmurun şəffaf, təmiz, ədalətli. Qərərsiz, kimdənsə tapşırıqla yox, şərəflə, ləyaqətlə, dövlət qulluğuna, dövlətçiliyə layiqli bir səbəqədir. Çox diqqətli olmalıdırlar xarqarşı, bir də qanunun tətbiqinə güclü nəzarət lazımdır. Azərbaycan vətəndaşlarının arzuladığı yeni məmur obrazı artıq yaradılıb. Bu, asan xidmətdir. İnsanlar bu təcrübənin örnək olaraq sürətlə genişlənməsini gözləyirlər. Dövlət başçısının ötən il iyulun 13-də imzaladığı fərmanla Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin və onun tabeliyində olan asan xidmət mərkəzlərinin yaradılması yeni məmur obrazının formalaşmasında çox ciddi dönüş oldu. Nəinki yerli, hətta xarici vətəndaşların da yüksək qiymətləndirdiyi Asan xidmət gələcəkdə bütün ölkəni əhatə edəcək. Asan xidmətin məqsədi şəffaflığa riayət etmək, korrupsiya hallarını aradan qaldırmaq və dövlət xidmətlərini vətəndaşlara yaxınlaşdırmaq və insanlara yüksək səviyyədə qayğı göstərməkdir. Bu missiyanı ləyaqətlə yerinə yetirən asan xidmətə toplanan könüllülər də gələcəkdə nümunəvi məmur olmaq üçün hazırlanırlar. Prezident İlham Əliyevin asan xidmətin açılışında dediyi kimi, könüllülük çox nəcib işdir və hər bir gəncin öz dövlətinə bağlılığını göstərir. Leyla Abdullayeva, Yurt Xəbər.